Qadın Allahın rəhmətini, təbiətin mürəkkəbliyini, dünyanın cazibəsini əks etdirən varlıqdır. Bəzən körpə kimi kişini sevindirən, bəzən şıltaqlığı ilə şirin qəzəb yaradan, bəzənsə mehriban dost kimi yol göstərən varlıqdır. Kişinin bütün problemlərini unutturmağa iqtidarı olan biridir qadın. Diqqət çatışmazlığı yaranmayana qədər qadın mükəmməl varlıqdır. Mələk kimi varlığı iblisə dönüşdürən də məhz haqqı olan diqqəti sevdiyindən görməməsindən başlayır. Qadının diqqət tələb elədiyi ilk kişi atasıdır, daha sonra qardaşı və gələcəkdə ömrünü birgə yaşamağa qərar verdiyi kişi. Əziz həmcinslərim, Allahın yaratdığı mükəmməl varlığı diqqət və məhəbbətdən yoxsul saxlayaraq nöqsanlı etməyək. Düzdür, qadının xəyanətinə heç bir səbəb haqq qazandıra bilməz. Çünki bununla qadın ilk növbədə öz qüdsiyyətinə zərbə vurur. Amma təhrik edici amilləri də nəzərdən qaçırmamaq lazımdır. Cinayəti törədən nə qədər günahkardırsa, ona təşəbbüs etdirən də bir o qədər müqəssirdir. Qadınları qoruyaq. Bütün dünya qadınları qorumalıdır, çünki dünya qadınların üstündə bərqərar olub. Xoşbəxt olmaq bizim haqqımızdır. Woman is much stronger than it seems, but even strong woman means support and protection. Take care of woman. Женщина – это наша мать. Женщина – это наша сестра. Женщина – это наша дочь. Берегите женщин. Qadınlara gözəllik bəxş edin. Onlar da dünyanı gözəlləşdirsinlər.